biz Ermənistan ordusunu çöktürdük. Ve aynı zamanda Ermənistan'a uzun iller rehberlik etmiş cinayetkarlara da ders verdik. Paşinyan son iki yıl ərzində öz ölkəsini məhv edib ve onda sadece olarak fikirləşir ki, necə öz canını kurtarsın Erməni xalqının qəzəbindən. Biz Kaçaryan, Sarkisyan ordusunu məhv etdik. Sizi biz məğlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçaryan ve Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məğlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. 44 saniyelik kadr 44 günlük Qarabağ müharibəsində Azərbaycan ordusunun qazandığı zəfərinin ümdə məcmusudur. Birinci əskərin işğaldan azad olunmuş Füzuli şəhərində səsləndirdiyi sözləri Ermənistanın xunta rejiminin çürümüş sütunlarına zərbəsi idi. Bəli, həmin zərbə həmçinin dəmir yumruq əməliyyatında düşmənin başını əzən gücün göstəricisi idi. O yumruq isə həm də Ermənistana uzun illər rəhbərlik etmiş cinayətkarlara, yəni Koçaryan və Serj Sarkisyana dərs oldu. Çünki məhv edilən ordu Paşinyanın yox, əli Azərbaycan xalqının qanına batan bu iki cəlladın ordusuydu. Paşinyan isə Koçaryan və Serj Sarkisyan birləşməsinin kreaturasıydı. Ekspertlər durumu bu cür şərh edir. Cənab Prezident İlham Əliyev dediyi kimi, bu Paşinyan ordusu yox, Azərbaycan ordusu Sarkisyan və Koçaryan ordusunu darmadağın edib. Çünkü Paşinyan geldiği son iki ilin ərzində belə bir ordu yarada bilməzdi və belə bir müdafiə mövqeyləri yarada bilməzdir. Ekspert deyir ki, Azərbaycan ordusu torpaqları azad edərkən misli görülməmiş vandalizm aktına rast gəldi. Bu vandalizm aktını məhz Kaçaryan və Sarkisyan dövründə olan hərbiçilər etmişdilər. Və düşünürəm ki, bugün beynəlxalq qurumlar da bu vandalizm aktını qiymətləndirərkən məhz Kaçaryan və Sarkisyan dövründə olan dağıntıların nəticəsi kimi qiymətləndirəcəklər. Hərbi ekspert Ədalət Verdiyevin sözlərinə görə Azərbaycan ərazilərinin dağıdılması, viran qoyulması, kəndlərimizin, infrastrukturun, mədəni mənəvi irsimizin məhv olunması heç də Paşinyanın hakimiyyəti dövründə baş verməyib. Bütün bunlar əvvəlki hakimiyyətin, yəni Paşinyandan öncə hakimiyyətdə olan Sarkisyan və ondan öncə olan Robert Kaçaryan dönəmində baş verib. Ümumilikdə Azərbaycan ordusu Paşinyan 2 ilə ordu yarada bilməyəcəyini nəzərə alsaq, böyük hesabla Sarkisyan və Kaçaryan ordusu ilə savaşırdı. Və bizim ordu ərazilərimiz də məhz onlar dağıdıb viran etmişlər. Azərbaycan ordusunun qələbəsi Paşinyanın siyasi diplomatik, Koçaryan, Serj Sarkisyan birləşməsinin isə əməliyyatlar teatrındakı məğlubiyyəti oldu. Onlar özlərini bu ərazilərin qəhrəmanı hesab edirdilər. Bu əraziləri Azərbaycandan tərəfindən 92-ci ildə işğalı zamanı özlərini çox böyük figurlar hesab edirdilər və bu kart üzərindən də onlar hakimiyyətə gəlmişdi. 16 il Ermənistanı bu iki şəxs idarə etmişdi. Azərbaycan ordusunun qələbəsi bugün İrəvanda hal qoymayıb. Erməni xalqı baş nazir Paşinyanın istefasını tələb edir. Bu isə bir sözü deyir. Heç bir cinayət cəzasız qalmır.